Zaman ağadan və siz möminlərdən üzr istəyirəm və xəcalət çəkirəm, amma bu tarixi sənədə oxuyuram. La ilahe illallah. Fatimə bintu Əli buyurur. Əli əleyhissalamın bir başqa qızıdır, başqa xanımlardan adı Fatimədir. Xanım Zeynəbin bacısıdır, İmam Hüseynin bacısıdır. Fatimə bintu Əli buyurur. Bizi Yezdin məclisinə apardıqları zaman orada Şam sakinlərindən bir kişi ayağa duraraq Yezidə yaxınlaşdı və məni göstərərək dedi: "Ey Əmirəl Möminin, bu qadını mənə hədiyyə ver." La ilahe illallah. La ilahe illallah. Əli qızını, Əli namusunu. Bu zaman bütün bədənimi qorxu bürüdü və titrəməyə başladım. Narahatçılığım o həddə idi ki, böyük bacım Zeynəbin ətəyindən yapışdım. Bacım Zeynəb isə həmin kişiyə belə dedi: "And olsun Allaha ki, bizə qul cariyə gözü ilə baxmaqla yalan danışdın və alçaqlıq elədin. Belə bir işə nə sənin, nə də Yezidin haqqı var." Bu zaman Yezid bu sözdən əsəbləşərək dedi: "Yalan deyirsən. An Yezid deyir ha, and olsun Allaha, bunların hamısı mənim əsirlərim, qullarım, cariyələrimdir." Xanım Zeynəb salamullahi aleyhə buyurdu: "Əsla. And olsun Allaha ki, Allah bu haqqı sənə verməyib. Bu sənin bizim dinimizdən çıxıb, digər bir dini qəbul etdiyin halda mümkündür." Yezid əsəbi halda cavab verdi: Əslində sən, sənin atan və qardaşın Allahın dinindən çıxmısız." Bacım Zeynəb bu sözü eşitəndən sonra cavab verdi: "Sən, sənin atan, sənin qardaşın Allahın dinindən çıxmısız." Xanım Zeynəb cavab verir: "Sən və atan və baban həmin Allahın dini olan atamın, qardaşımın və babamın dini vasitəsilə azğınlıqdan hidayətə yönəlmişsiniz." Yəni müsəlman oldunuz. Yezid dedi: "Ey Allahın düşməni, yalan deyirsən." Xanım Zeynəb isə belə dedi: "Sən səltənət sahibi bir hakimsən, zülm edərək pis danışır və öz hakimiyyətinin gücü ilə üstün gəlirsən." Öz hakimiyyətinin gücü ilə üstün gəlirsən. Tarixi Təbəri cild 4, səhifə 353, Əl-Bidayətü və Nihayə cild 8, səhifə 193, Tarixi Mədinəti Dəməşq cild 29, səhifə 177, Əl-Kamil fit Tarix cild 4, səhifə 86. Bu hadisələr Əhl-i Xilafın ən mötəbər kitabları.